Salam, hörmətli izləyicilər. Səda televiziyasının Mən Əskərəm proqramında xoş gördük hər birinizi. Bildiyimiz kimi bir neçə gündür ölkəmizdə müharibə gedir. Əhali tam şəkildə könüllü olmaq üçün aidiyyatı şöbələrə axışır. Bu da bəlli ki, bizim vətən sevgimizi özündə xarakterizə edir. Elə birazdan müstəqil siyasi şərhçi Elnur Şükürov və araşdırmacı jurnalist Əfqan Bəhluloğlu ilə bu barədə bir sıra nüanslara toxunacağıq. Əvvəlcə xatırladım ki, ekranımızın aşağı hissəsində WhatsApp nömrəmiz əks olunub. Sizi maraqlandıran, narahat edən məsələlərlə bağlı bizə zəng vurun. Biz bu televiziyanı sizin üçün açmışıq, problemlərinizi deyin ki, xəbərdar ola bilək. Və hər birinizdən xahiş olunur. Kanalımıza abunə olun, yayımızı bəyənib, paylaşın. Xoş gördük hər ikinizi, əziz həmkarlarım. Bəlli ki, əsir götürülmüş qadının Bakıdakı fasonu istər-istəməz bir ikrası da yaradır və bu bizim yaralarımıza bu tərzdə duz səpilmə ehtimalı yaradır. Nə deyərdiniz bu barədə? Əvvəlcə Elnur müəllim, sizi dinləyək. Hikmət müəllim, artıq 2 gündür sosial şəbəkələrdə bu geniş yayılır. Bəzi mətbuat nümayəndələri bunun hansısa diplomatik danışıqların müsbət həllindən ötəri olduğunu bildirirlər və bizim humanist olmağımızdan danışırlar. Belə şərhlər verirlər. Təbii ki, biz möhtərəm cənab prezidentin qeyd etdiyi kimi biz hər zaman humanist mövqedə dayanmışıq və bundan sonra da məqsədimiz odur. Yəni, bütün bunlarla yanaşı bu başlanılan bu müharibə bizim qarşı tərəfə cavab olaraq başlamışıq müharibəyə və eyni zamanda da biz hər zaman bunu bildirmişik və cənab prezident qeyd edib ki, bizim bu haqlı davamımızdır. Biz öz torpaqlarımız üzərində savaş aparırıq, bizim bu haqq savaşımızdır. Amma bugün erməni əsrinin Azərbaycan mətbuatında bu qədər geniş başlıq altında yayınlanması, onun orada işlədiyi ifadə ki, mən Azərbaycanda gəldim, paxlava yedim, qutab yedim və s. kimi addımlar və mənim keçmiş tarixim xatırladım burada, mənim burada nənəm olub, qohumlarım olub, gəlib getmişəm, uzun müddətli, yəni gəl-get əlaqələri azalıb və s. kimi ifadələr mən hesab edirəm ki, bu günləri Azərbaycanın bu dövründə, bu anında həssas məsələdir. Biz hər gün şəhid veririk, şəhid analarımızın biz o məğrur dayanması, o cəsarətli dayanması və mənim övladımın qanı bu Azərbaycanın, bu dövlətin torpaqları uğrunda axıbsa, mən halal eləyirəm və fəxr eləyirəm ki, mənim övladım şəhid olub. Yəni, bu anaların bu cür fəryadı, bu cür cəsarətli çıxışının qarşısında hansısa bir mən səhv etmirəmsə Azifət dedilər adı, nədirsə, hansısa bir insandırsa, yəni bunu bu qədər şişdirmək, bu cür qəhrəmana çevirmək və eyni zamanda burada diplomatik hansısa bir münasibətlərə gətirib bunu yönləndirmək, mən hesab edirəm ki, düzgün deyil. Bizim də uzun müddətli Ermənistanın o işğalçı tərəfindən əsir düşən vətəndaşlarımız var. Mən şəxsən son illərdə əsir götürülmüş Dilqəm Əskərov və Şahbaz Quliyevin olan münasibəti mən adəti elə qurumlara, o ki, bu günləri onu diplomatik danışıqlarda önə çəkmək istəyən qurumlara müraciət edirəm ki, bizim də orada əsirlərimiz var və son əsir düşən Dilqəm Əskərov və Şahbaz Quliyeva olan münasibəti niyə işıqlandırmırsınız? İllərlə hansısa bir qurum məktub gətirir, o məktubun həmən bizim o Dilqəm Əskərov və Şahbaz Quliyev tərəfindən yazılıb, yazılmaması heç şübhə doğurur. Yəni, bu qədər onların ailə üzvlərinin illərdir can atıb onlarla görüşməsi üçün heç bir şərait yaradılmır. Yəni, ona görə də mən bu pisliyirəm, hesab edirəm ki, əgər əsir götürülübsə, onun dindirildiyi, mətbuata informasiya verdi. Təbii ki, orada bir ifadə işlətdi ki, Azərbaycan əskərlərinə bildirir ki, xoş gəlmişsiniz öz evinizə. Bu alqışlanasıdır. Təbii ki, bunu siz mətbuatda yayımladınız, amma bunu hansısa bir ictimaiyyət qarşıya çıxartmaq, burada geniş bir başlıq altında bunu cəmiyyətə təqdim etmək mən hesab edirəm ki, düzgün deyil və biz ən azından biz bu günləri həssas bir dövr yaşayırıq, bizim əskər anılarımız var, yəni belə məsələlərdə biz diqqətli olmalıyıq. Əfqan müəllim, əgər biz humanist xalqıqsa, bu demək deyil ki, bizim adi bir təsirlə yaralarımıza duz səpilməlidir. Əsir götürülmüş erməni qadının görüntüləri bu barədə bizdə fikir deməyə əsas verir. Nə deyərdiniz? Bəli, Hikmət müəllim, araşdırmalar mətbuat üzərində, necə sosial şəbəkələrin üzərindən aparılan araşdırmalar onu göstərir ki, əsir götürülmüş bu qadın heç də mülki vətəndaş deyil. Onun Facebook səhifəsindən araşdırma aparılan zaman görünür ki, bu adam tibb bacısı olub, erməni əskərlərinə yardım edib
hərbi formada bunun bəli, sosial şəbəkələr özünün sosial Facebook səhifəsində sosial şəkillərini paylaşıb. Erməni əsgərlər birgə şəkillərini paylaşıb. Bu onu deməyə əsas verir ki, bu hərbiçi olub və bu hərbi girovlarla davranmış qaydalarına uyğun buna davranılmalıdır. Bu mülki vətəndaş deyil ki, bunun başını sığallayasan. Bu hərbiçidir. Bizim əsgərlərimizə silah atmış erməni əsgərlərinə yardım edib, onların yaralarını sanıyıb, ona görə də mən belə hesab edirəm ki, bu hərbiçi statusunda bundan davranılmalıdır və girovluq haqqında qanuna əsasən bu hərbi girovdur. Təbii ki. Elnur müəllim, ölkəmizin bu həssas vaxtında bir tərəfdən müharibə, bir tərəfdən pandemiya, bəlli ki, bunu hamı görür. Əhali öz məvaciblərini almaq üçün Bakıya axın edir. Sizcə elə nümayəndələrin özündə pul bankomatları qoysalar bu mümkün olmazmı? Hikmət müəllim, biz hər zaman hörmətli həmkarımla da biz bu məsələləri elə təkliklə müzakirə edirik, eyni zamanda bu mətbuat nümayəndələrini görüşdürək, biz bunu müzakirə etmişik. Bilirsiniz, ölkədə hər hansı bir əməliyyat keçirilən zaman, istər müharibə şəraitində, istər digər virusa qarşı aparılan mübarizə zamanı, yəni bu sosial problemlərin həlli məsələsi geri qalmamalıdır. Yəni bu sosial problemlər, vətəndaşlar narahat edən problemlərin ölkədə aparılan müharibə şəraitində və digər hansısa bir tədbirə heç bir adiyyəti yoxdur. Bu problemlər həll olmalıdır. Bizə kifayət qədər bununla bağlı məlumatlar gəlir. Şəxsən kəndlərdə və eyni zamanda nümayəndəliklərdə pul bankomatlarının olmaması, vətəndaşların təxminən bir 40 kilometr, 50 kilometr və digər daha çox məsafə yol gəlmələri, o təqaüdlərini, əmək haqqılarını rayon mərkəzində yerləşən bu pul bankomatlarından çıxarılması məsələsi vətəndaşlarda ciddi narahatçılıq yaradır. Hesab edirəm ki, artıq biz inkişaf etmiş ölkələrlə biz bəzi məsələləri müqayisə ediriksə, biz qonşu dövlətlərin kəndlərinin hər birində pul bankomatları var. Yəni vətəndaş aldığı əmək haqqından müəyyən bir məbləğ verməlidir, gəlməlidir rayon mərkəzinə. Nədən sarı o aldığı pensiyanı ya digər əmək haqqını çıxartmaq üçün. Mən hesab edirəm ki, ən azından nümayəndəliklərdə pul bankomatları olmalıdır və vətəndaşlar rahatçasına gəlməlidir. Həmən o aldıqları əmək haqqını çıxartmalıdır və bununla bağlı da mən adəti qurumlara müraciət edirəm. Şəxsən bu bankların rəhbərliklərinə ki, sizdən xahiş edirik, biz vətəndaşların çoxsaylı müraciətlərini nəzərə alın. Fərq etməz rayonların demək, əksəriyyətindən bu şikayətlər gəlir. Mən xüsusən Cəlilabad rayonundan gələn şikayətləri mən buradan səsləndirirəm ki, kənd sakinlərinin ən böyük narahatçılıqlarından biri də pul bankomatlarının kəndlərdə olmamasında eybi yoxdur desəm yanılmaram. Heç olmayan hər nümayəndəlikdə bir pul bankomatı olsun ki, vətəndaşlar rahatçasına aldıqları əmək haqqını çıxarsınlar. Bu məsələni siz necə xarakterizə edərdiniz? Bəli, həmkarım Elnur müəllim çox gözəl vurğuladı. Qarşıdan qış ayları gəlir, soyuq qış ayları gəlir. Əksər pensiyaçıların kənd yerindən aldığı pensiyanı çıxarın rayon mərkəzinə gəlməsi gün-gündən çətinləşir. Bunun üçün mən də təklif edərdim ki, inzibati dairələrdə, inzibati nümayəndəliklərdə heç olmasa 2-3 inzibati nümayəndələrin birində bir bankomat quraşdırılsın. Milyon aparatı quraşdırılsın. İnsanlar ödənişlərin qaza, suya, işığa ödənişlərin də rayon mərkəzinə gəlməsinlər. Həmin aparatlarda ödənişlərin həyata keçirə bilsinlər. Amma indi bugünkü real vəziyyət belədir ki, Ucqar rayon mərkəzindən 40 kilometr, 50 kilometr aralıda yaşayan bir sakin hər hansı bir milyon aparatında ödəniş eləmək üçün rayon mərkəzinə gəlməlidir. Yaxud da bankomatdan istifadə eləmək üçün öz halal pensiyasını çıxarılmaq üçün rayon mərkəzinə gəlməlidir. Olmazmı ki, hər belə deyildi ki, heç olmasa 2 inzibati ərazi nümayəndəliyinə aid, ya hər inzibati nümayəndə təbii iqtisadi hesablamalar aparılmalıdır. Hər iqtisadi inzibati nümayəndəliyin ərazisində, yaxud 2-3 inzibati nümayəndələr arasında bir bankomat quraşdırılsın. Qoy vətəndaş, yəni bu gün ölkə rəhbərinin apardığı siyasətin tərkibi də bunu əsasını bu təşkil edir ki, bütün vətəndaşların rahatlığına xidmət eləməlidir. Bütün xidmətlər insanların rahatlığı üçün hesablanmalıdır. Ona görə də mən də təklif edərdim ki, ən aşağısı 2-3 inzibati nümayəndəlikdən birində bu bankomatlar quraşdırılsa, qoy kənd sakinləri adi bir xırda bir məsələdən sonra rayon mərkəzinə həm bu iqtisadi nöqteyi nəzərdən yaşlı insanların ciblərinə ziyandır, həm də qarşıdan qış ayları gəlir. Yol bəli, əlavə narazılıq doğurur, insanların rahatçılığı pozulur, texnika, ondan sonra nəqliyyat vasitələrindən istifadə eləməlidir. İndi Ucqar kənddə yaşayan demək olar ki, hər bir kəndçinin demək olar ki,
hamının texniki avtonəqliyyat vasitələri yoxdur. Ona görə də rahatlığı təmin etmək üçün mən də təklif edərdim, bəli, həmkarımın təklifinə qoşularaq 2-3 kənddən bir, heç olmasa hər inzibati nümayəndəlikdə olmasa da 2-3 inzibati nümayəndəlikdən bir bankomat aparatı quraşdırılsın. Siz Hikmət müəllim, hörmətli həmkarım da bu məsələ geniş şərh verdi. Biz bu kəndlərdə olan problemləri daha yaxından bilirik. Yəni elə kəndlər var ki, rayon mərkəzindən bərk qeyd etdi həmkarım, 60, 70, 50 kilometr məsafə var və eyni zamanda kənd yollarının bərbad olması, o təqaüdçünün, o pensionerin, o əmək haqqısı, yəni bu günlər öz dolanışdan gücdən çatan vətəndaşın 20 manat, 30 manat, 15 manat yol haqqı verib o pulun da gəlməsi mən hesab edirəm ki, qəbul olunmazdı və bu məsələ ciddi məsələ olaraq öz əlini tapmalıdır. Bu məsələnin həllini tapmasının ölkədə aparılan müharibə şəraitinin və digər tədbirlərə heç bir aidiyyəti yoxdur. Elnur müəllim, söhbət elə oradan düşmüşkən bir sualla müraciət edeyim. Regionlardakı vəziyyət də ciddi narahatlıq doğurur. Bizə çatan məlumata görə bəzi məmurlar müharibə bəhanəsi ilə problemin həllindən yayınır. Bu barədə nə deyərdiniz? Hikmət müəllim, biz pandemiya dövründə də bu məsələ ilə bağlı öz fikrimizi bildirdik. Biz yəni ölkədə əsas bu günləri, bəli, mövzu istər mətbuatın, istər vətəndaşların yəni ala biləcək xəbər, qələbə xəbəridir, müharibə məsələsidir, bu bizim milli məsələmizdir. Burada, yəni mən bunu hər dəfə ona görə bunu təkrar vurğulayıram ki, milli məsələ burada yaşından, vəzifəsindən, yəni tutduğu bir mövqedən asılı olmayaraq bu bizim yəni yeganə bir məsələmizdir ki, torpaqlarımız işğaldan azad olunmalıdır. Təbii ki, hər birimizin, bütün imkanlarla səfərbərlik olduğumuz nöqtə Azərbaycanın ərazi bütövlüyüdür, Azərbaycanın bu milli məsələsidir. Burada, yəni, heç kəs heç bir bəhanə etməməlidir. Aman, bu günlər ölkədə aparılan müharibə şəraitinə görə biz bayaq qeyd etdik. Hansısa bir rayonda vətəndaşları narahat edən problemlər varsa və qarşıdan da hörmətli Əfqan müəllim qeyd etdi ki, soyuq iqlim hava şəraiti gəlir. Bu problemləri arxaya çəkmək, o problemləri malalamaq, o problemlərin həllinə məşğul olmamaq və yaxud o problemlər problem olaraq həllini tapmaq üçün qaldırılırsa və bu problemin həllinə bəhanə olaraq ölkədə müharibə şəraiti aparılmasını bəhanə gətirmək, mən hesab edirəm ki, düzgün deyil, bu problemlər həll olmalıdır və vətəndaşlar da çəkinmədən o problemlərin həllindən ötəri adəti qurumlar qarşısında məsələ qaldırmalıdır. Biz bu günləri vətənpərvərlik ruhundan danışırıqsa, vətənpərvərlik mövqedən çıxış ediriksə, biz vətəndaşların bircə problemini həll etməliyik. Vətəni təşkil edən vətəndaşlar, yəni o dövlətin vətəndaşlarının maddi, mənəvi, digər istiqamətdə problemləri öz həllini tapmalıdır ki, vətəndaş vətənpərvərlik ruhunda böyüməlidir, vətənpərvərlik ruhunda yaşamalıdır, o eşqlə yanmalıdır. Mən hesab edirəm ki, bu problemlər öz əlini tapmalıdır. Əfqan müəllim, bəlli ki, müharibə şəraitində düşüncəmiz də, fikrimiz də, zehnimiz də, hətta traktorçumuz da, üstəgəl məmurumuz da eyni hədəfə vurmalıdır. Əgər ölkədə müharibə gedirsə, problem həllini tapmamalıdır? Yox, bütün problemlər həll olunmalıdır. Bu gün ölkəmizdə müharibə gedir və Ali Baş Komandanımız Cənab İlham Əliyevin rəhbərliyi ilə cəbhə boyu bütün istiqamətlərə şükürlər olsun ki, uğurlarımız vardır. Bu günləri rəsmi statistikaya görə və Müdafiə Nazirliyinin verdiyi məlumata görə erməni silahlı qüvvələrin 250-dən artıq sirehli texnikası, tankı və sirehli texnikası, 270 artilleriya yayım atəşi, 60 havadan müdafiə sistemi, 11 komanda müşahidə məntəqəsi, 150 avtomobili texnikası, 7 silah-sursat anbarı və 1 S-300 zenit raket kompleksi məhv edilib. Bu bizim silahlı qüvvələrin göstəriciləridir. Və zaman-zaman orada aparılan ölkə rəhbəri tərəfindən islahatlar bu gün qələbələrimizin əzmini təşkil edir. Bütün istiqamətlər üzrə Allaha şükürlər olsun ki, uğurlarımız var. Demək olar ki, son məlumatlara görə 25 kilometr demək olar ki, erməni arxa cəbhədən kənara atılıb. 27 yaşayış məntəqəsi azad olunub. Bu gün silahlı qüvvələrimizə gücünə güc qatanlardan da biri aldığımız pualardır. Bu pualar gücümüzə bir daha güc qatır. Və bununla bərabər təbii ki, Cənab Prezidentin siyasətinin tərkib hissəsi olaraq yerdə müharibə ilə bərabər yerdə vətəndaşların rahatlığını təmin eləmək üçün, problemlərin həlli eləmək üçün rayon rəhbərlərinə mütəmadi olaraq tapşırıqlar verir. Və bu gün əsas tələb odur ki, ölkə müharibə şəraitində olmasına baxmayaraq, cəmaət və məmurlar vətəndaşların xidmətində durmalıdır, onların problemlərin
həll eləməlidir. Kiçik problemlərdən sarı yuxarı instansiyalara üst tutmamalıdır. Rayon səviyyəsində həll olunan problemlər rayon rəhbərliyi və rayon digər inzibati strukturları tərəfindən həll olunmalıdır. Baxmayaraq bu günləri demək olar ki, müharibə gedir. Erməni silahlı qüvvələri, bizim döyüşçülər tək nəinki erməni silahlı qüvvələri ilə Liviyadan, Suriyadan gətirilmiş PKK döyüşçüləri eyni vaxtda döyüşür. Amma muzlularla döyüşür və bu muzlularla erməni döyüşçüləri birgə bizim döyüşçülər qarşısında, tab əsgərlərimiz qarşısında, zabitlərimiz qarşısında tab gətirə bilmirlər. Və sizə bir şey məlumatlandırım ki, erməni diversiya dəstəsi demək olar ki, pərakəndə halında başını itirmiş vəziyyətdə artıq cəbhədən 100 kilometr aralıq Gəncəni, Mingəçeviri raket atəşinə tutur. Enerji blokumuzu hədəfə alıb. Son bu günlərdə isə, dünən bu günlərdə isə Bakı-Tbilisi kəmərini atəşə tutur. Bu nədir? Əslində, demək, döyüş bölgəsində ucuzan erməni Müdafiə Nazirliyi əslində fikri yayındırmaq üçün, məqsədi yayındırmaq üçün bu kimi hallara əl atırlar. Amma təbii ki, bunlar heç bir fayda verməyəcək. Çünki bu gün ölkədə Cənab Prezidentin iradəsi var, ölkə rəhbərinin möhkəm iradəsi var, əsgərlərimizdə möhkəm ruh yüksəkliyi var, zabitlərimizdə, komandanlarımızda böyük ruh yüksəkliyi var və inşallah qısa müddətdə mən belə hesab edirəm ki, Qarabağ torpağı müharibədən azad olunacaq. Stepanakert-də, Şuşada Azərbaycan bayrağı necə Cəbrayildə dalğalanır, Stepanakert-də, Şuşada inşallah Azərbaycan bayrağı dalğalanacaqdır. Sağ olsun, biz də elə o fikirdəyik. Elmi müəllim, bəlli ki, müharibə başlayandan bir sıra ölkələr özlərinə məxsus bəyanatlar yayırlar. Elə dünən Rusiya prezidenti Vladimir Putinin də bəyanatında səslənən fikirlər belə deyək bizim üçün önəm kəsb eləyir. İstəyirdim bu barədə fikir ifadə edəsiniz. Kifayət müəllim, mən Azərbaycanın bu illər ərzində biz diplomatik sahədə apardığı siyasəti çox vaxt biz hər tənqid eləmişik, yəni müsbət hallar da var. Yəni bugün Azərbaycanda diplomatik sahədə doğrudan da Cənab Prezidentin rəhbərliyi altında çox böyük işlər görürük. Yəni biz şəxsən bu diplomatik sahədə qazanılan uğurları birbaşa möhtərəm Cənab Prezidentlə bağlayırıq. Cənab Prezidentin xarici siyasəti bu günləri xarici siyasətinin bu günləri bariz nümunəsi Azərbaycanın işğal altında olan torpaqların çox sürətlə işğaldan azad olunmasına gətirib çıxar. Azərbaycanın bu günləri Türkiyə münasibətləri və digər ölkələrlə münasibətləri, eyni zamanda Rusiya dövlətinin bu günləri rəhbərinin verdiyi bəyanat, açıqlama, konkret olaraq bildirilməsi ki, bu günləri Azərbaycanın ərazisində müharibənin getməsi və biz hər hansı bir müdafiə nöqteyindən danışa bilmirik, ona görə ki, bugün Ermənistan arasında müharibə getmir. Bugün Dağlıq Qarabağ uğrunda Azərbaycan öz mübarizəsini aparır və haqlı davasını aparır. Mən hesab edirəm ki, bizim yaxın qələbəmiz, hörmətli həmkarım qeyd etdiyi kimi, çox sayılı günlərdədir. Bəzən görürsən ki, bizə suallar verirlər. Məsələn, elə bir təxminən bir yaxın günlərdə biz hörmətli həmkarımla biz yerdə idik ki, nə vaxt olacaq, nə zaman olacaq, mən elə dəyərli izləyicilərə buradan bildirmək istəyirəm ki, hər dəfə də biz bu söz deyirik ki, siz rəsmi məlumatlara inanın və bizim burada saat, vaxt, gün demək, yəni bu heç də yaxşı hal deyil. Hesab edirəm ki, yaxın günlərdə biz inşallah ki, qələbə bayramını qeyd edəcəyik və bu Azərbaycanı daxildən istəməyən qüvvələrə də, xaricdən istəməyən qüvvələrə də mən buradan üzümü tutub müraciət edirəm ki, yəni sizin bu günləri qəlbinizə tutduğunuz, yəni əməli işinizlə həyata keçirmək istədiyiniz o məkirli niyyətlərlə siz nail ola bilməyəcəksiniz. Bugün ölkədə çox ciddi şəkildə dövlət təhlükəsizlik xidməti əməliyyatlar aparır və həmən o xain, o satqın qüvvələr dərhal yaxalanırlar və hər hansı bir təxribata çəkilmək istəyən vətəndaşlar da şükür Allah çəkə bilmirlər. Çünki bizə indi məlumatlar gəlir ki, Bərdədə, Tərtərdə və Füzuli rayonunda vətəndaşlar güya ki, narahatdırlar və s. Bunun hamısı yalan dezinformasiyadır, yalan məlumatlardır. Hər kəs olduğu yerdədir və hər kəs öz işi ilə məşğuldur. Bu ermənilərin indi ağır silahlarla atəşə tuturlar bəzi bölgələrimizi. Yəni onlar elə o hərəkətlərində də, onlar o qorxutma siyasətində də qalacaqlar. Bizim vətəndaşlarda bu günləri yüksək əhval-ruhiyyə var. Hesab edirəm ki, belə məsələlər bizə heç vaxt təsir etməyəcək. Hikmət müəllim, həmkarımın sözünə qüvvət və son açıqlamalarda Erməni Müdafiə Nazirliyinin sözçüsü məğlubiyyətlərini etiraf etmək
iqtidarındadır Artıq məcbur və etdilər. məcburdular və bu gün məğlubiyyətlərini etiraf edirlər. Sosial şəbəkələrdə erməni ailələri övladlarının axtarışına çıxır, övladlarından xəbər olmadığı itki düşdüyü haqqında məlumatlar yayır və erməni Müdafiə Nazirliyinin sözçüsünün son açıqlamalarında göstərir ki, itkilərimiz o qədər çoxdur ki, biz komandanlıq bunların statistikasını apara bilmir. Bu onu göstərir ki, erməni silahlı qüvvələri bizim hərbiçilərimiz tərəfindən lazımı cavablarını alıblar, lazımı dərəcədə yerinə otuzdurublar, ona görə də onlar itkilərini hesablaya bilmirlər. İtkiləri həddən artıq çoxdur, bunu Erməni Müdafiə Nazirliyinin, Ermənistan Müdafiə Nazirliyinin sözçüsü etiraf edir, itkilərimiz o qədər çoxdur ki, bunun statistikasını aparmaqda çətinlik çəkirik və erməni komandanlığı vaxtında bizi sahib hesablayıb məlumatlandıra bilmir. Amma halbuki hörmətlərim, dünənə kimi əsgəranlarını anlatırlar. Dedilər bizdə 200 nəfər, 300 nəfər itkimiz var. Amma halbuki biz araşdırma apardıq, gördük ki, mətbuatda 6000-dən çox bunların itkiləri var. Əfqan müəllim, bəlli ki, bütün Azərbaycan xalqının bir istəyi, bir amalı, bir məqsədi var. İnşallah qələbə bizimlədir. Belə də olar. Bilmək istərdik qələbədən sonraki vəziyyətlə bağlı nə kimi təklifləriniz var? Əvvəlcə sizi işləyək. İnşallah mən inanıram ki, həmkarımın sözünə qüvvət, yaxın vaxtda Azərbaycan ordusu Şuşada, Xankəndində Azərbaycanın bayrağı dalğalanacaq. İnşallah. İnşallah Azərbaycanın bütün sərhəd boyu öz bütövlüyünü təmin edəcək. Laçında, Kəlbəcərdə Azərbaycan bayrağı dalğalanacaq. Və Ali Baş Komandan bir komandan olaraq inşallah o günü bizə nəsib eləyəcək ki, qalib komandan kimi tarixə düşəcək və bu yolda dayanmadan Müdafiə Nazirliyi, Silahlı Qüvvələr Ali Baş Komandanın təlimatı əsasında döyüşləri aparır və yaxın müddətdə inşallah bu qələbə sorağını biz eşidəcəyik. Və bundan sonra təbii ki, Azərbaycan tarixində görünməmiş bir hadisədir. Demək olar ki, Cənab İlham Əliyev Azərbaycan tarixinə bir sərkərdə kimi düşdü və bundan sonra mən təklif edərdim ki, Allah qoysa Şuşada, Xankəndində Azərbaycan bayrağı sancılandan sonra işğaldan azad olunmuş hər bir rayonda, hər bir rayon mərkəzində Ulu Öndərlə bərabər Cənab Prezidentin heykəli ucaldılsın. İkinci təklif edərdim ki, Qarabağ torpaqları azad olunandan sonra Şuşada, Xankəndində, Laçında, Kəlbəcərdə Azərbaycan bayrağı sancılandan sonra 500 manatlıq əskiraz dövriyə buraxılsın və üstündə Cənab Prezidentin şəkli olsun. İnşallah, yəqin ki, bunu bir təklif kimi səsləndirirəm. Allah qoysa, mən hesab edirəm ki, bizim səsimiz Milli Məclisdə çatacaq, Milli Məclisdə bu məsələləri qaldıracaq. Qalib komandan kimi Cənab Prezidentin şəkli 500 manatlıqda görəcək, 500 manatlıq əskirazlar dövriyə buraxılacaq və Cənab Prezidentin şəkli inşallah Şuşa azad olunandan sonra onun üzərində həkk olunacaqdır. Sizin nə kimi təklifləriniz var, buyurun. Mən hörmətli həmkarım elə çıxış etdi ki, sözün düzü, yəni biz artıq 10 gündür ki, xalq olaraq, vətəndaş olaraq hər birimiz televiziyalardan, mətbuatdan aldığımız informasiyaları dinləyərkən bizim hər birimiz haldan hala düşürük. Qürurdan qürura qalxırıq. Yəni, mən də bir vətəndaş olaraq, bir mətbuat nümayəndəsi olaraq hərə bir arzu ilə yaşayır təbii ki, sayılı günlər gözləyir ki, mənim arzum belə olacaq, mənim istəyim belə olacaq. Mən bir vətəndaş olaraq inşallah yaxın günlərdə Azərbaycanın bütün işğal olunmuş ərazilərində Azərbaycan bayrağı dalğalanacaqdır. Və hesab edirəm ki, Əfqan müəllim qeyd etdiyi kimi parlamentin iclaslarında, müzakirələrində bizim də bu işlətdiyimiz ifadələr təklif olaraq yer alacaqdır. Və ümidvaram ki, Azərbaycan tarixi yenidən yazılacaq. Və yeni tarixin, yeni dövrün başlanması möhtərəm Cənab Prezidentin adı ilə başlanacaq. Və yaxın günlərdə inşallah ki, Azərbaycanın yeni bir milli qəhrəmanı tarixə düşəcəkdir. Və Cənab Prezidentin bu haqqı halal adıdır və bu haqqı halal adı möhtərəm Cənab Prezidentə xalq, dövlət verməlidir ki, Cənab Prezident milli qəhrəman olmalıdır. Çünki bu tarixi bir siyasi iradədir. Bu tarixi bir addımdır. Hesab edirəm ki, Azərbaycan tarixində belə bir addım, belə bir siyasi iradə olmamışdır ki, bu qədər sürətlə
irəliləyiş olsun. Hesab edirəm ki, cənab prezidentin bu haqqı halal adıdır və cənab prezidenti biz tezliklə milli qəhrəman kimi görəcəyik. Elnur müəllimin sözünə qüvvət, bəli, bu cənab prezidentin halal haqqıdır. Bu zəhməti ilə, onların iradəsi ilə bunu qazanıb, torpağa, vətənə, elinə, obasına bağlılığı ilə bunu qazanıb və son dövrlərdəki və çıxışları bunu bir daha təsdiqləyir ki, cənab prezident torpağına, elinə, vətəninə necə də bağlı və sədaqətlə xalqına, dövlətinə xidmət edən bir şəxsiyyətdir. Təşəkkür edirik hər birinizə. Çox sağ olun, sizə dəvətə görə təşəkkür edirik. Bəli, hörmətli izləyicilər, xalqımızdakı vətənpərvərlik ruhu, ordumuzdakı gücü artırır. Allah Taala bu gücü bizə çox görməsin. Amin. Yaşasın Azərbaycan ordusu, Qarabağ Azərbaycandır. Bizə ayrılan vaxt başa çatdı. Sağ olun, görüşənədək. Sağ olun.